Mənim adım Elşad Baratdır, yazıcı jurnalistəm. Sizlərə təşəkkür edirəm ki, fikir, söz bildirmək üçün bizə belə şərait yaratmışsınız. Söz azadlığına, fikir azadlığına bu şəkildə dəstək olursunuz. Deyirlər, bugün ölkədə inkişaf yoxdur, ancaq ölkədə bütün sahələrdə bugün inkişaf var. Məsələn, 20 il bundan qabaq ölkəmizdə jurnalistlərə bina verilirdimi, ev verilirdimi? Yox, bugün verilir. Deməli, inkişaf var. 15 il bundan qabaq xəstəxanalarda pulsuz dərmanlar verilirdimi? Verilmirdi. Bugün verilir. Demək ki, inkişaf var. Bugün bütün sahələrdə, səhiyyəsində, iqtisadiyyatında, kənd təsərrüfatında, bütün sahələrdə inkişaf var. Sadəcə, aşağı təbəqəli məmurlar ki var, onlar o inkişafla xalq arasında uçurum yaradıblar. O inkişafı, belə deyək də, həm də bu hakimiyyətlə xalq arasında uçurum deməkdir. O insanlar, o məmurlar bütün sahələri zəbt eləyiblər, aşağı təbəqələ ziyalılar, insanlar bugün yaşaya bilmir. Bugün evlərinə bir tikə çörək apara bilmirlər insanlar. Məsələn, bugünləri, belə deyək də, Azərbaycan Respublikasının büdcəsindən, dövlət büdcəsindən jurnalistlərə bina ayrılıb, bina tikilib, jurnalistlərə paylanıb. Amma gəlin gedək görək, o binada kimlərə ev verilib? Dövlət tərəfindən 3 dənə ev almış adama da ev verilib. Bakı şəhərində 15 dənə evi olan adama da ev verilib. Mənim kimi, sənin kimi jurnalistlər, evi olmayan kirayələrdə 3 bala böyüdən adamlar, 4 bala böyüdən adamlar da qalıblar belə. Kirayə pulunu ödəyə bilmirlər, kommunalı ödəyə bilmirlər, çünki aldıqları əmək haqqı bunu tam ödəmir. Digər tərəfdən, məsələn, belə deyək də, o kiçik məmurlar ki var, Azərbaycan hakimiyyəti, Azərbaycan prezidenti ilə xalq arasında uçurum yaradırlar, nifrət yaradırlar xalqda, gənclikdə. O şəxslər, bu günləri elə bax, məsələn, mən bir misal çəkim, cənab prezidentə bu yaxında məktub yazmışdım. Getdim o məktubun talihi ilə maraqlandım. Məlum oldu ki, məktubumu heç cənab prezidentə verməyiblər. Bu hansı haqq ədalətə sığır? Bu hansı söz azadlığı, fikir azadlığı olur? Bu şəkildə Azərbaycan gəncliyinin nifrətini yaradırlar cənab prezidentə. Biz cənab prezidenti dəstəkləyən gəncliyik. Ancaq bu kiçik təbəqəli, kiçik məmurlar ki var, onlar bizdə, belə deyək də, üsyankar gəncliyi yetişdirirlər. Hər şeyə etiraz deyirlər eləyir. Niyə etdi? Qardaş, bir tikə çörəyini tapıb evinə apara bilməyən bu gün ailə başçıları var. Niyə belə eləyirsiniz? Bu hansı haqq ədalət kitabına yazılıb? Məsələn, mən bu gün 3 dənə universitet bitirmişəm. Kifayət qədər elmi işçi, müəllim, mühəndis kimi işlərdə fəaliyyət göstərmişəm. Amma bu günləri müəllimin aldığı əmək haqqı ilə mən 3 balanı kirayədə dolandıra bilmirəm və Azərbaycan gəncliyinin böyük əksəriyyəti bu vəziyyətdədir. Adil Əcəbli deyir ki, açıqlamasında mətbuata minimum yaşayış üçün 143 manat pul ayrılıb. Hanı o 143 manat, ay hacı müəllim? Ay hadi, hanı o 143 manat? Verirsinizmi bu xalqa, bu millətə? Sizin çıxartdığınız o milli məclisdə qərarlar, çıxartdığınız qərarların böyük əksəriyyəti kağız üzərində qalır. Siz tətbiq olunurmu bunlar? Xeyr, tətbiq olunmur. Tətbiq olunsa bugün bu vəziyyət yaranmaz. İnanın ki, biz ayaq üstə dayanıb bu fikirləri deyə biliriksə biz qəhrəmanıq. Millət acından qırılır, xalq acından qırılır. Müəyyən bir hissə, məmurların tanışları, qohumları və yaxud da müəyyən yollarla harasa gedib çıxmış, müəyyən bir yerlərdən gəlir əldə eləmiş insanlar yaşayır, digər insanlar qalıb bərbad vəziyyətdə. Hani 143 manatla məsələn 5 nəfərlik bir ailəyə eləyir 700 manat. 700 manat gəliri gəlsə bunun aylıq pul kifayət qədər normal məbləğdir və bu da dolana bilər. Ancaq hanı? Hanı? Yoxdur. Məsələn, bu ölkədə 2 milyon manatlıq villa tikdirən adamlar var. 3 milyon manatlıq ayaqqabı alıb ayağına geyinən qadınlar var. Hansı ki, şəhid anaları bu günləri dövlət müəssisələrinin qarşısında dayanıb onların fikirlərini, onların sözlərini dinləyən yoxdur. Bu gedişlə biz hara gedirik? Hansı inkişafdan danışırıq? Düzdür, Azərbaycanda bütün sahələrdə inkişaf var. Ancaq o inkişafın qarşısını bəzi məmurlar alır. Onlar xaindirlər. Onlar bu millətin qanına susuyublar. Onlar hakimiyyətimizə, dövlətçiliyimizə xəyanətdədirlər. Prezidentimizə xəyanətdədirlər. Artıq bu günləri işsizlik də başa alıb gedir. Qardaş, bu şəkildə olmaz, bu şəkildə davam eləyə bilməz. Mən artıq xahiş eləmirəm. Xahiş eləməkdən yorulmuşuq. Bizim qoy səsimiz yuxarı dairələrə, yuxarı təbəqələrə çatsın, cənab prezidentimizə çatsın ki, biz artıq yaşaya bilmirik, cənab prezident.
sizin müəyyən vəzifələrə qoyduğunuz şəxslər xalqın qanını içir. Bu şəkildə davam eləyə bilməz. Artıq biz güc tapıb fikir də deyə bilmirik. Biz artıq evimizə bir tikə çörək apara bilmirik. Azərbaycan xalqının böyük əksəriyyəti bu gündədir. Belə davam elə bilməz. Bunun axırı yoxdur. Faciədir, inqilabdır.